müraciət edirəm. Həm biz bu məsələyi beynəlxalq aləmə çatdırmalıyıq. Siyasi məhbuslarımız bilməlidirlər ki, onlar meydanda tək deyillər. Biz onlara hər cür kömək etməliyik. Bir neçə gün öncə Turan Agentliyi, İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyevi tutdular. Ondan öncə Əziz Borucov, Mehman Hüseynov, Əfsan Muxtarlı da həbs olunmuşdular. Ölkədəki danışan və siyasi mexanizmləri rejim sıradan çıxardı. Bütün təzyiq və məhrumiyyətlərə baxmayaraq biz bu yoldan çəkinməməliyik və birlikdə olmalıyıq. Rədd olsun diktatura, rədd olsun ailə rejimi. Mən də ilk öncə hər birinizi salamlayıram, burada olan bütün Almaniyada yaşayan həmvətənlərimizi və hər birimizi çağırıram ki, çox sağ olun, ilk öncə hər birinizə təşəkkür edirik gəldiyiniz üçün və biz bu yürüyüşləri, bu mitingləri davamlı keçirsək, sözsüz ki, bizim səsimizlə eşidiləcək və Azərbaycanda bu qədər söz adamı, bu qədər ədalətsizliklərə yol verməmək lazımdır və buna görə məncə hər birimiz öz səsimizi qaldırsaq, istədiyimizə nail ola bilərik. Bu qədər narazılığımızı bildiririk. Rədd olsun diktatura. Rədd olsun diktatura. Siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq. Rədd olsun ailə rejimi. Rədd olsun ailə rejimi. Freiheit für politische Gefangene. Freiheit für politische Gefangene. Freiheit für politische Gefangene. Siyasi azad, siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq. Azərbaycan siyasi məhbuslarına azadlıq. Azərbaycan siyasi məhbuslarına azadlıq. Əziz Orucova azadlıq. Əziz Orucova azadlıq. Əfqan Muxtarlıya azadlıq. Əfqan Muxtarlıya azadlıq. Gözəl Bayramlıya azadlıq. Gözəl Bayramlıya azadlıq. Mehman Əliyevə azadlıq. Mehman Əliyevə azadlıq. Mehman Hüseynovə azadlıq. Mehman Hüseynovə azadlıq. Talib Fağırzadəyə azadlıq. Talib Fağırzadəyə azadlıq. Qiyas İbrahimovə azadlıq. Qiyas İbrahimovə azadlıq. Bayram Məmmədova azadlıq. Bayram Məmmədova azadlıq. İlqar Məmmədova azadlıq. İlqar Məmmədova azadlıq. Bütün siyasi məhbuslara azadlıq. Bütün siyasi məhbuslara azadlıq. Rədd olsun diktator, rədd olsun İlham Əliyev. Rədd olsun diktator, rədd olsun İlham Əliyev. Çox sağ olun. Hər birinizə təşəkkür edirik bir daha. Hamınız əziyyət çəkmisiniz, gəlmisiniz.